Qazaxıstanda yaşayış səviyyəsi barədəsindən soruşmaq istəyirəm. Yəni bu gün elan olundu ki, dəyişikliklərdən biri də ondan ibarətdir ki, istehlak üzr istəyirəm, ehtiyac meyarı 116 manat idi və yanvarın birindən 130 manata qaldırıldı. Yaşayış minimumu isə 173 manatdır. Yəni mən də bazarlarda belə deyək də istehlak mallarının qiymətini az çox bilən bir adam kimi düşünürəm. Yəni bax bu meyar 130 manat, ayda 130 manat necə hesablanır? Yəni hansı metodikadan istifadə olunur və bu rəqəm nə dərəcədə reallığı əks elətdirir? Mümkündürmü bugün 130 manata yaxud ya da 173 manata yaşamaq? Əslində ən böyük problem də o metodologiyadadır. Azərbaycanda Sovetdən qalma bir hesablama sistemi hələ də fəaliyyətdədir. Çünki inkişaf eləmiş ölkələrdə bu ehtiyac minimumuna, zənbilinə daxil olan mal və xidmətlərin çeşidi həddindən artıq çoxdur. Ora hətta son zamanlar artıq internet xidmətləri də, kitablar da daxil olunub, insanın mədəni istirahət xərcləri də daxil edilib və ona görə də kifayət qədər yüksək rəqəmlər alınır. Məsələn, Avropanın ən kasıb ölkəsi sayılan Bolqarıstanda yaşayış minimumu təqribən 195 avrodur. İndiki məzənnə ilə az qala 400 manata yaxındır Azərbaycanda. Yəni, Azərbaycanda 400 manat artıq maaş alan isə az qala orta sinifə aid olunur. Yəni, yüksək maaş sayılır. Ona görə də Azərbaycanda bu metodologiya düzgün deyil, hesablama qaydaları düzgün deyil. Məsələn, Azərbaycanda bu hesablamalar apararkən 136 kiloqram il ərzində çörək nəzərdə tutulur. Ən yüksək budur. Təqribən günə 327 qram, 330 qram düşür də. Yəni belə çıxır ki, hökumət sanki mesaj verir ki, elə quru çörək alıb dolansanız bəs eləyər. Və yağın hesablayanda günə təqribən 9 qram yağ düşür. Yəni bu doğru hesablamalar deyil də. Yəni insan bir gün ərzində 9 qram yağ istifadə eləyə bilməz, ən azı onun minimum ehtiyaclarını ödəyə bilməz. Təqribən 56 kilo kartof hesablanıb il ərzində. Bu da ehtiyacların tam ödəməsi üçün kifayət deyil. Tərəvəz və meyvələr təqribən il ərzində 11 kiloqram adam başına hesablanıb ki, bu da günlərə bölündükdə bir neçə qram düşür. Yəni bu metodologiya dəyişməsə, bu yanaşma dəyişməsə, yeri gəlmişkən tək Bu nə ərzaq yox deyil. metodologiyadır? Bax siz deyirsiniz Bu bunları. Mənə Sovetdən belə qaldı. oldu ki, bax yağın qiyməti özü günbəgün artır, çarmıxa çıxır. Yəni bu necə hesablanır? Hansı ay götürülür və daima təzələnirmi? Bax siz deyirsiniz Sovet metodologiyası, amma ki Sovet 26 ildir yoxdur. Yəni bu metodologiya Amma hardan qalıb. Mən bu sizi çıxarılır? inandırım ki, 1986-cı ildə İçişleri Nazirlər Kabinetinin qəbul elədiyi yaşayış minimumu standartları var. Bugün aşağı yuxarı həmin standartlarla hesablanır. Mən sizə bir qeyri-ərzaqda da bunu misal gətirə bilərəm. Məsələn, bir 3 ilə bir ayaqqabı nəzərdə tutulub, 7 ilə bir üst geyimi nəzərdə tutulub. Yəni bu metodologiyadan hesablanır. Yəni 7 aydındır ki ilə bir üst geyimi bir üst almalıdır geyim. hər kəs. Yəni o düşür. Bəs Yəni onun özləri, aha, bəli. Onu hesabata onu salıblar. Yəni 7 ilə bir üst geyimi ala bilirsə, bu artıq yaşayış minimumunu təmin elənmiş sayılır. Yəni bu metodologiya dəyişsə və yanaşma dəyişsə, yeni müasir Avropa standartlarına, inkişaf eləmiş ölkələrin standartlarına uyğun. Heç olmasa qonşu Türkiyənin standartlarına uyğun hesablamalar həyata keçirilsə, məsələn, bu yaxınlarda indi il bitir və Türkiyədə də çox ciddi hökumətlə həmkarlar komitəsi arasında danışıqlar başlayıb. 2 gündür bu danışıqlar gedir, yaşayış minimumunun müəyyən olunması ilə bağlı. Məsələn, 1800 lirə təklif olunur adam başına. Bu bizim indi təqribən 900 manata yaxın edir. Yəni bu hesablamalarla belə yaşayış minimumu, yəni Türkiyə standartlarına uyğun yaşayış minimumunu hesablasa təqribən 809 manat olmalıdır. Yəni budur yaşayış Bizdə minimumu. 7 dəfə təxminən çoxdur. Bəli. Məsələn 4 nəfərdən ibarət ailənin Türkiyədə yaşayış minimumunu təmin etmək üçün Həmkarlar Komitəsi hökumət qarşısında məsələ qaldırıb ki, minimum 5000 lirə almalıdır. Yəni 4 nəfərdən ibarət insan, ailə 5000 liradan aşağı maaş alırsa, evə gəlirsə, bu kasıb yoxsulluq həddindən də aşağı səviyyədə yaşayan sayılacaq. Yəni bu 4 bizim məzənnə ilə indiki manat lirə məzənnəsi ilə bu təqribən 2500 manat eləyir. Bizdə 4 nəfərlik ailənin 2500 manat
gəliri olanda bu artıq orta sinif sayılır. Yəni bu metodologiya dəyişməlidir ki, hesablamalar da dəyişsin. Əslində bu rəqəmlərlə oynamaqdır. Hökumət belə rəqəmlərlə oynayaraq, rəqəmləri aşağı çəkərək həm minimum əmək haqqını aşağı çəkir, həm minimum təqaüdü aşağı çəkir. Yeri gəlmişkən ölkədə 1 milyon 300 min təqaüdçüdən 900 minə yaxını minimum təqaüd alır. Əgər hesablamalar dəyişsə, o minimum təqaüd da artmalıdır. Az qala bir 30%, 50% artmalıdır. Minimum əmək haqqı da artmalıdır. Yəni bu artımlar olmasın deyə yaşayış minimumu belə aşağı səviyyələrdə göstərilir. Mən sadəcə olaraq bilmək istərdim, bax bu metodologiyanı müəyyən edən instansiya hansıdır? Biz adi məsələn Nazirlər Milli Kabineti. Məclisin Nazirlər Kabineti, amma Milli Məclisin hər halda sosial məsələlər üzrə komitəsi var. Yəni yəqin ki o əlavə bir rüçaq olmalıdır. O özü nəzərdən keçirilməlidir. Bu Əlbəttə. məsələ nəzarətə götürülməlidir ki biz 7 ilə bir adam bir paltar alması bu nə dərəcədə realıqdan uzaqdır və onlar özləri görəsən hər paltarı neçə gündən bir yaxud neçə saatdan bir dəyişirlər və alırlar. Əgər madam bizə 7 ildən bir paltar almağı məsləhət görürlərsə, o zaman özləri niyə üçün bu cür yaşamırlar?